Ermənistan silahlı qüvvələri Tərtər istiqamətində ən çox atəşə tutduğu yaşayış məntəqələrindən biri də rayonun yuxarı Sarzalı və Ələsgəri kəndidir. Düşmən ordusu tərəfindən atılan mərmilər çoxlu sayda bu yaşayış məntəqəsində də düşübdü. Biz hal-hazırda isə Sarzalı kəndində yaşayan Həşimovlar ailəsinin evindəyik ki, düşmən ordusu tərəfindən atılan mərmilərdən biri də bu evin tam ortasına düşübdü. Nəticədə ev dağılıb. İndi operatordan xahiş edəcəm ki, kadrları sizə göstərsin ki, mərmi evin tavan çardaq hissəsindən içəri daxil olaraq evin həm hasarını, həm tavanını, həm çardağını tamamilə yararsız vəziyyətə salıb, ev əşyalarına da ciddi ziyan vurub. Ancaq xoşbəxtçilikdən hadisə zamanı evdə ailə üzvləri olmadığından insanlar arasında xəsarət alan olmayıb. İndi ev sahibi bizimlə birgədir. Biz onunla həm söhbət olub hadisənin təfərrüatlarını öyrənəcəyik. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Hadisə necə baş verdi? Bir saat elə bil evdə idim. Bir saat çıxmışdım qırağa. Qaydında baxdım ki, mərmi düşüb, top mərmisə düşüb. Yəni biz bundan narahat olmuruq. Yəni Allah ordumuza, prezidentimizə can sağlığı versin. Biz ordumuza da, prezidentimizə güvənirik. Yəni bunlar bizi o qədər qorxutmur. Belə evlərin 100 dənəsi bizim əsgərlərimizin mütəlinə qurban olsun. Yəni mən özüm də könüllü çağırış, yəni gedib adım yazdırmışım. Hər an həmişə döyüşə hazıram. Həqiqətən Tərtər rayonu qəhrəman rayondur. Yəni buralara çox düşür. Yəni biz də buradan çıxmırıq. Elə öz evimizdə, işimizdə oluruq. Həqiqətən, hörmətli tamaşaçılar, kənd intensiv olaraq artilleri ateşinə məruz qalsa da, amma insanlar öz kəndini, öz elini, ev eşiyini tərk eləməyib. Səbəb isə müsahibim də qeyd etdiyi kimi Azərbaycan ordusudur ki, Azərbaycan ordusu anında düşmənə layiqli cavab verərək onu susdura bilir. Biz bölgədə müşahidələrimizi sizə davam etdiririk.